Şivalan qəsəbəsində keçirilən əməliyyat zamanı saxlanılan şəxs polisə silahlı müqavimət göstərib. Nəticədə 4 nəfər həlak olub. Bu barədə Daxili İşlər Nazirliyi və Baş Prokurorluq birgə məlumat yayıb. Təfərrüatları hadisə yerindəki əməkdaşımız Aytən Şükürova çatdıracaq. Salam Aytən, buyurun, eşidirik sizi. Salam Ayşən, qeyd etdiyiniz üzrə məhz 1986-cı il təvəddüdlü Rövşən Allahverdiyevin silahlı müqaviməti nəticəsində 4 nəfər həlak olub, onlardan 3-ü polis əməkdaşı, 1 nəfər isə onların qonşuluğunda yaşayan mülki şəxs olub ki, məhz səsə oyanıb gecə saat 3-də və səsin gəldiyini eşidən qonşu evə keçid edən zaman Rövşən Allahverdiyev onu da Lancaster markalı silahla qətlə yetirib. Qeyd etmək istəyirəm ki, hadisə nəticəsində dünyasını dəyişən bir nəfər polis kapitanı demək Eldəniz Məmmədov, digərləri isə polis serjantları Mahir Ağayev və Mirəli Heydərov olub ki, onlardan Mahir Ağayevin 10 gün sonra toyu olacaqmış. Bu barədə də elə hadisə yerinə gəldikdən sonra xəbər tutduq. Mən hal-hazırda hadisə yerindəyəm və gördüyünüz üzrə operatorumla xahiş edəcəm göstərsin. Bura hadisənin baş verdiyi evdir və həyətdə yerdə qan izləri də var ki, onlar da görmək mümkündür ki, yəni hadisə həyətdə də hardasa içərdən çölə keçib və çöldə də atışma baş verib. Mən bir məqamı sizin diqqətinizə çatdırmaq istəyirəm. Biz burada qonşularla həm söhbət olarkən bizə deyildi ki, burada birinci polis əməkdaşları Rövşən Allahverdiyevə yaxınlaşarkən çox normal keçib əslində danışıqlar və o paltarını dəyişmək adı ilə mənzilə daxil olub və daha sonra ov silahı ilə yenidən çölə çıxıb və polis əməkdaşlarını da elə qətlə yetirib. Mən indi hal-hazırda içəri keçəcəm. Ehtiyatla zəhmət olmasa. Bəli, mən qeyd etmişdim ki, Rövşən Allahverdiyev 1986-cı il təvəllüdüdür və bir məqamda nəzərinizə çatdırım ki, o dəfələrlə məhkumluq həyatı yaşayıb və zərərsizləşdirilməzdən əvvəl də onun axtarışda olduğu dərəduzluq maddəsi ilə axtarışda olduğu nəzərimizə çatdırıldı. Hal-hazırda siz hadisənin, insidentin baş verdiyi evdən kadrları görürsünüz. Bir daha qeyd edeyim ki, onunla polislər ilk etapda normal danışıqlar aparırdılar. Lakin o, polis əməkdaşlarını aldadaraq paltarını dəyişmək adı ilə içəri keçdikdən sonra evindən odlu silahı götürərək yenidən çölə çıxıb və hadisə yenə çöldə davam edib. Yerdəki qan izlərindən də bunu görmək mümkündür. Bəli, bizdən hələlik bu qədər. Növbəti efirlər üçün də daha detallı məlumatları öyrənərək sizin nəzərinizə çatdırmağa davam edəcəyik. Ayşən, sözü sən ötürürəm.